hal-hazırda Tovuz rayonunun Əhmədabad kəndində ardıc ağaclarının daha geniş olan bir ərazisindəyik. Məlumat üçün bildirim ki, ardıc ağacının meyvəsi və yağı və həmçinin onun səhər bıraxdığı toz onlarla malicəvi əhmiyyətə malikdir. Ardıç ağacının insan orqanizmi üçün bir çox faydalar var. İynə yarpaqlılar sinifinə malik olan daha çox şam ağacına bənzər ardıç ağacı, digər ölkələrdə yetişdiyi kimi Tovuz rayonunun dağ kəndləri olan Avdal, Əhmədabad və digər ətraf kəndlərdə də yetişir. Ardıç ağacının meyvəsi və toxumlarında kalsium, magneziyum, kalium, marqanez, glikoza və uçucu yağlar var. Ardıç meyvəsindən bir çox xəstəliklərin müalicəsində istifadə edirlər. O, orqanizmin müqavimətini artırır, əzələləri möhkəm mədə, qaraciyər, bağırsaq və qanı təmizləyir. Ardıç meyvəsi mədənin divarlarını gücləndirir, metabolizmi sürətləndirir. Ardıcın meyvəsi bir çox mikrobları öldürmək qabiliyyətinə də malikdir. Bu ağac asma xəstəliyi, asma bronxiti olan adamlara çox xeyri var. Xeyridir, özüm lap onu müşahidə eləmişəm, gəzmişəm, hərrənmişəm ağaçların dibində. Çox xeyri var, çox faydalı faydası var insanlar üçün. Bu ağaç əsasən yaz vaxtı təzə iynə yarpaqlar çıxardır. O dövrdə ən çox o azonu o dövrdə verir. Amma həyatı boyu o azon belə durur. Ardıç yağı dərinin gözəlləşməsində də faydalı təsirə malikdir. Ardıç yağını saçlara və saç diblərinə də sürtdükdə saçların uzamasına yardım edir. Əvvəllər ardıç ağacının müalicəsi üçün həm yerlərimizdən digər ölkələrə üz tutan turistlər hazırda öz ölkəmizdə ardıç ağacının yetişdiyi yerlərə üz tuturlar. Lakin turistlərin bu ərazilərdə yerləşməsi üçün xüsusi evlər və ya otellər azdır. Müxtəlif, yəni Azərbaycanın başqa rayon və şəhərlərindən bizə müraciətlər olunur. Bizim kəndimizdə sahibkarlar tərəfindən otel tikilib, su səsi deyilən otel. Orada da gəlib qalanlarımız çoxdur, hal-hazırda da çoxdur, amma yetərincə qane eləmir, çünki orada sıxlıq yarandıqda kətdə qalmaq üçün müraciət edirlər. Bizə otel bizə aralıdadır. Bizdə ki, indi müraciət edənlər qohumlar da onları bir nəvə, iki nəvə evimizdə yerləşdirə bilirik. Bu çox müraciət edənlər var. Çox müraciət edənlər, onda əmələ gəlmir. Qeyd edək ki, bu ərazilərdə ardıç ağacları ilə yanaşı müalicəvi bulaqlar da var ki, həmin bulaqların suyundan istifadə etdikdə insanlar bir sıra xəstəliklərdən şəfa tapırlar. Lalə Əliyeva, Kamran Əskifaralı, Rüfət Tağıyev, Dünya TV.